Dostlar salam və hər zaman kimi hər vaxtınız xeyir olsun. Honor ənənəvi olaraq orta və orta üst segment cihazları Honor 400 seriyasının davamçısı 600 və 600 Pro modellərini təqdim etdi və cihazlar artıq Azərbaycan bazarında da satışdadır. Bu videoda isə həm yeni modellər, həm də onların ötənki sələflərindən üstün özəllikləri haqqında tam tərəfsiz və detallı formada danışacağam ki, icmalın sonunda smartfonlarda tam olaraq nəyin dəyişdiyini bilmiş olasınız. İlk olaraq ondan başlayayım ki, Honor 600 orta segment, 600 Pro isə orta üst segment hədəfləyir. Sözsüz ki, bu sahib olduqları texniki özəllik və qiymətlərinə görə belədir. Amma mən birinci Pro modelindən başlamaq istəyirəm. Çünki Pro olanı bizə heç də yad olmayan bir rəng və dizaynda qarşımıza çıxır. Smartfonun narıncı flaqman rəngi arxadan baxanda birəbir iPhone 17 seriyasının Pro modellərini xatırladır. Doğrudur, cihazın ovallığında və arxadakı kamerasının quruluşunda fərq aydın hiss olunsa da, kənardan baxanda ilk baxışda kimsə bunun iPhone yoxsa Honor olduğunu tam olaraq da yəqin eləyə bilməz. Bilmirəm nə qədər uğurlu detaldır, amma bu dizayn çoxmu iddialıdır? Yoxsa Honor 600 Pro Android cəhbəsinin iPhone-u mu olmaq istəyir? Bu sualın cavabını icmalın gedişatında aydınlaşdırmağa çalışacağıq. Dizaynda tək dəyişən rəng deyil, kamera quruluşu yenə sıfırdan hazırlanıbdır. Ötənki 400 seriyasından əsər əlamət yoxdur. Amma məncə iPhone-a bənzəsə də dizayn daha gözə uyumlu və doğma gəlir. Üstəlik, keçən ilki 400 Pro-dan fərqli olaraq gövdə 7.8 mm qədər incəldilib və ağırlıq 200 qram endirilibdir. Ən yaxşı inkişaf edən detalı isə sözsüz ki, gövdənin bu dəfə metaldan hazırlanmasıdır. Yadınızdadırsa, biz ötən ilki icmalda 400 Pro-nun gövdəsinə plastik olduğu üçün irad bildirmişdik. Amma bu dəfə problem həll olunub və iki cihazın ikisində də kənarlar metaldan, alüminiumdan hazırlanıb. Əslində su və toz qoruma tərəfində də təkmilləşdirmə var. IP68-69 sertifikatına 69K əlavə olunub. Yəni buraya K sonluğunun artırılması o mənaya gəlir ki, smartfonların hər ikisi sadəcə suya və toza davamlı deyil, təzyiqli və isti suya da tab gətirəndirlər. Açığı bu olduqları segment üçün hər ikisinə görə idealdır. Üstəlik smartfonlarda SGS sertifikatı da var ki, bu da onların təkcə su və toza yox, müəyyən məsafədən yerə düşmələrdə sınma və cızılmaya qarşı davamlı olduğunu göstərir, xüsusən də ekranlarının. Amma bu məqam düşmə bucağından asılı olaraq dəyişə bilər. Ola bilər dəfələrlə əlinizdən yerə düşə heç nə olmaya, amma ola da bilər ki, elə bucaqda düşsün ki, smartfon zədələnsin. Bu il 600 seriyası qızılı ağ, flaqman narıncı və qara rəngi olmaqla 3 rəng seçimində təqdim olunur və bu rənglər həm sadə, həm də Pro variantı üçün keçərlidir. Başqa önəmli təkmilləşmə isə 600 Pro modelində ekran çərçivələrinin daha da incəldilməsidir. Təqribən 0.98 mm qədər endirilib. 400 Pro-da onsuz da çərçivə incə idi, amma indi az qala çərçivəni tamamilə itiriblər. Bu istifadəçi üçün sözsüz ki, yaxşı təcrübədir. Ekrandan danışmışkən ölçülər həm 600, həm 600 Pro-da 6.57 düymdür. Əslində kağız üzərində keçən ildən bu yana Pro variantının ekranı balacalaşıbdır. Çünki 400 Pro-da bu rəqəm 6.7 idi. Amma buna kiçilmə yox, kompaktlaşma desək daha doğru olar. Hər il ekranı böyütmək elə də yaxşı detal deyil. Ona görə bu ölçünü elə qızıl orta kimi götürmək olar. Ekranın texniki detallarında ciddi dəyişim yoxdur. Yenə AMOLED panel, yenə 120 Hz maksimum yenilənmə tezliyi və marketinq addımı olaraq parlaqlığın pik səviyyədə 8000 nitə qaldırılması. Bu rəqəm ötən il 5000 idi. Amma yenə deyim, bu dəyər bütün smartfonlarda bir növ reklam xarakteri daşıyır. Çünki panelin bütün hissəsi yox, sadəcə müəyyən bölməsi HDR məzmunlarda bu səviyyələrə qədər qalxa bilir. Gündəlik istifadədə bu rəqəm 700, günəş altında isə 2000-dən bir qədər çoxdur. Amma mən şəxsən Pro modeli üçün LTPO tipli panelin olmasını istəyərdim. Yəni daha az enerji sərf eləyən və herzini 1 və 120 Hz aralığında dəyişən. İndiki halda bu tipli AMOLED-lər herz olaraq 60, 90, 120 aralığında dəyişir. Sözsüz ki, segment səbəbindən biz burada LTPO-nu görmürük. Bunu istəyən Magic seriyasına üst tutmalıdır. Ümumi mənada isə ekran rəng baxımından olduqca dolu imkanlara sahibdir. Çinin HDR10 Plus hesab olunan HDR Vivid dəstəyi, kino səviyyəsində geniş rəng diapazonu, DCI P3 qamutu, Netflix və Amazon Prime təsdiqli HDR uyumu, AI HDR Display 2.0, AI Vivid Display 2.0 ilə aşağı keyfiyyətli video məzmunların süni intellekt dəstəyi ilə HDR səviyyəsinə qaldırmaq imkanı. Bütün bunların yanında da sertifikasiyadan keçmiş bir neçə göz qoruma, mavi işıq azaltma texnologiyaları həm 600, həm də 600 Pro-nun ekranında mövcuddur. Batareya tərəfində hər iki smartfonda tutum 6000-dən 7000 mAh qaldırılıbdır. Təbii ki, bunun qarşılığında gövdə qalınlaşmalıdır, amma əksinə incəlibdir. Sözsüz ki, bu da silisium karbon texnologiyası sayəsində mümkün hala gəlibdir və Azərbaycanda satılan hər iki modelin batareya həcmi 7000 mAh saatdır.
çıxartdı. Rəsmi saytı deyir ki, baxmayın bu silisium karbondur, 5 il öz sağlamlığını qoruya bilir. Bu çox ciddi və iddialı bir rəqəmdir əslində. Bunun yanında 80 vatlıq naqilli, 50 vatlıq naqilsiz və özündən 27 watt naqillə enerji ötürmə imkanı 600 Pro modelini flaqmanların yer aldığı sinfə qaldırır. Sadə modelində də eyni rəqəmlərdir. Sadəcə naqilsiz sürətli enerji yığma dəstəyi yoxdur. Bir kiçik əlavəni deyim ki, bu il Pro modelində naqilli sürətli enerji yığma dəyərini 100 wattdan 80 watta salıblar. Ehtimal edirəm ki, bunu batareyada sıxlığı artırdıqları üçün ehtiyatlı davranmaq namin eləyiblər. Çünki 7000 mAh-lıq batareyanı 7.8 mm sığdırmaq asan məsələ deyil. Bu arada hər iki cihazda olan 27 wattlıq özündən enerji ötürmə məsələsi də üzərindən keçiləsi bir detal deyil. Bu imkan verir ki, 7000 mAh-lıq tutumu başqa cihazlar üçün powerbank kimi də istifadə edə biləsiniz. Məsələn, çox rahat bir şəkildə naqilsiz qulaqlığı enerji ilə təmin eləyə və yaxud da ki, sönmüş başqa cihazı ayılda bilərsiniz. Texniki hissə ilə davam eləyək. Bu ildə yaxşı xəbər odur ki, smartfonların hər ikisi Snapdragon istehsalat chipsetlərindən gəlir. 600 Pro ötən ilin flaqman cihazlarında yer alan 3 nanometrli arxitekturalı Snapdragon 8 Elite, sadə variant isə 4 nanometrli Snapdragon 7 Gen 4-ə sahibdir. Səmimi və tərəfsiz olsaq, smartfonların əsas üstünlüyü məhz belə güclü texniki təchizata sahib olmasıdır. Özəlliklə Pro modelində flaqman çipin olması onun bir yuxarı liqada rəqabət aparmasına imkan yaradır. RAM-lara nəzər salanda 600 Pro-da 12 GB, sadə modeldə isə 8 GB-lıq əməli yaddaş quraşdırılıbdır. Hər ikisinin də 256 və 512 GB-lıq daxil yaddaş seçimləri var. Azərbaycanda qiymətlərlə tanış olsaq, 256 GB-lıq başlanğıc yaddaş versiyasını əsas götürəndə sadə model nağd alış zamanı endirimdə 1250 manata, Pro modeli isə 1900 manata satılır. Bu arada RAM-lar DDR5X tiplidir. Bu olduqca sürətli və enerjisi səmərəli yaddaş standartıdır. SD kart girişi yoxdur, SIM-i və 2 fiziki sim kartı dəstəkləyirlər. Smartfonların hər ikisi qutusundan Android 16 üzərində qurulmuş macOS-in son versiyası ilə çıxır. Brend 2 smartfon üçün də 6 il sistem yenilənmə təminatı sözünü verir ki, bu rəqəm orta segment üçün kifayət qədər yüksəkdir. Onlar burada yenilənmə vermə sürətini də artırsa daha yaxşı olar deyə düşünürəm. Ümumilikdə bir Çin brendi olaraq bu qədər yenilənmə dəstəyini verməsi sözsüz ki, Honor üçün baş ucalığıdır. Bu arada bizim region üçün olan qutusundan Avropa versiyasından fərqli olaraq adapter başlığı və şəffaf case çıxır. Hər iki smartfon bazarda özünü AI phone, yəni süni intellekt smartfon olaraq mövqələndirir. Bu da təsadüfi deyil, çünki həqiqətən cihazlarda üstün AI imkanlar var. Google Gemini və Google Circle to Search artıq deməyə ehtiyac yoxdur. Demək olar ki, müasir Androidlərin bir çoxunda bu özəlliyi var. Lakin 600 seriyasını özəl eləyən şey keçənki modellərdə olan fotodan video hazırlanma xüsusiyyətinin daha da inkişaf etdirilməsidir. Onlar burada Google Veo ilə əməkdaşlıq eləyibdir. Artıq seçdiyiniz bir neçə foto üçün prompt yazıb ondan video hazırlaya bilirsiniz. Üstəlik videonun ilk və son səhnəsini də təyin etmək olur. İkinci ən bəyəndiyim süni intellekt imkanı AI foto agentdir. Bu xüsusiyyət şərait yaradır ki, çəkdiyiniz fotolar üzərində sadəcə bir sətr prompt yazmaqla redaktələr eləyə biləsiniz. Məsələn, adamları sil, göy üzünü daha dramatik elə, blur əlavə et, üzü işıqlandır və s. Yəni, bir zamanlar Photoshopda elədiklərimizi indi sadəcə kiçik əmrlər yazmaqla smartfona elətdirmək olur. Bütün bunların yanında da ənənəvi Honor fotoredaktə tətbiqində olan şəkillərdən istənilməyən obyekt və subyektlərin silinməsi, foto genişləndirmə, piksel yüksəltmə kimi imkanlar hər iki cihazda mövcuddur. Buna oxşar bir digər AI imkanı isə AI Settings'tir. Bura sadəcə smartfonun daxilində etdiyiniz əməliyyatları yazmaqla işi süni intellektə gördürmək olur. Bulusu, hotspotu aç bağla, qaranlıq rejimi aktiv et və s. Bir sözlə, cihazlar tam bir süni intellekt smartfonudur və AI imkanlarını çalışdırmaq üçün nəzərdə tutulan xüsusi düymə gövdənin sağ hissəsində yerləşdirilibdir. iPhone-larda olduğu kimi sistemlə bu düymənin funksiyonallıqlarını özünüz təyin edə bilərsiniz. Və son olaraq kameralarla davam eləyək. Burada Pro modelin sadə modeldən əsas üstünlüyü telefoto kamerasına sahib olmasıdır. Digər əsas və ultra geniş bucaqlı olan kamera isə dəyərlərinə görə hər iki cihazda eynidir. Hətta ötən ilki 400 Pro-da olan kameralardır. 200 megapikselli autofokus və OIS dəstəkli əsas, 12 megapikselli f2.2 diafragmalı autofokuslu OIS dəstəyinə sahib olmayan, amma yaxşı makro çəkimlər eləyə bilən ultra geniş bucaqlı kamera. Əsas kamera ilə çəkdiyim adi portret və gecə fotolarını ekranda görürsünüz. Ultra geniş bucaqlı kamerasında makro olaraq istifadə edib bir neçə görüntünü çəkmişəm. Məncə ümumi foto performansı hər iki kamera, hər iki cihaz üçün də yaxşıdır. Telefoto kamerasına gəlincə, bu il 600 Pro-da artıq 3 yox, 3.5 qatlıq optik yaxınlaşdırma eləyə bilən
50 megapiksellik kamera quraşdırılıbdı. Yəni kamera sistemində əsas dəyişən detal məhz budur. Üstəgəl ötən il olduğu kimi AI super zoomla rəqəmsal yaxınlaşdırmaya keçid eləyəndə süni intellekt fotoların detallarını daha yaxşı işləyir, 10 qat, 20 qat və daha yuxarı yaxınlaşdırmalarda keyfiyyətli görüntülər əldə olunur. Nümunəni ekranda sizinlə bölüşürəm. Bu arada əsas kamera kimi bu kameranın da avtofokus dəstəyi var. Video tərəfində Pro modelin əsas və telefoto kamerası 4K 60 kadr saniyə sürətlə görüntüləri qeydə ala bilir. Çünki daxilində Snapdragon 8 Elite var. Ultra geniş bucaqlı olan isə 1080p 30 və 4K 30 ilə limitlənibdir. 60 kadr saniyə sürət dəstəyi yoxdur. Sadə modeldə isə hər iki kamera maksimum 4K 30 FPS-də görüntü qeydə aparır. Və son olaraq ön kamera. Bu il smartfonlarda ötən ilki 50 megapikseli f2.0 diafragmalı yaxşı işıq uda bilən geniş bucaqlı kamera istifadə olunubdur. Həm sadə, həm Pro model bu kamera ilə 4K 30 kadr saniyə sürətlə video görüntü qeydə ala bilir. Təəssüf ki, 4K 60 dəstəyi yoxdur. Ümumi görüntü keyfiyyəti, rənglər, sadə və portret çəkim, gecə görüntüsü məncə qiymətinin tam haqqını verir. Dəyişimlərdən biri də məhz ötən il öndə yerləşdirilən dərinlik sensorunun bu il Pro modelində ləğv olunmasıdır. Bax belə, uzun sözün qısası. Yeni prosesor, yenilənən telefoto kamerası, iPhone bənzəri dizayn, artan batareya həcmi, incələn gövdə, yeni sistem və üstün süni intellekt imkanları bu il olan əsas dəyişimlərdir. Təbii ki, Pro modeli daha baha və daha performanslıdır. Sadə model isə böyük qardaşından bir əksik telefoto kamerası, orta segment prosesoru, naqilsiz enerji yığma və 4K 60 FPS dəstəyinin olmaması ilə fərqlənir. Son söz isə sizdədir. Sizcə ötən ilki 400 seriyasından 600 seriyasına keçid eləməyə dəyərmi, yoxsa 800-ü gözləmək lazımdır? Rəy bölməsində fikirlərinizi mənimlə bölüşün və növbəti icmal hansı cihaz haqqında olsun, onu da yazmağı unutmayın.